Herkese salam. Bugün impulsun saxlanma qanununa aid bir suala baxırıq. Mütləq qeyri-lastik zərbədən sonra kürələr yerə nəzərən sükunətdə olur. Kürələrin hərəkət sürətlərinin modullarının nisbəti nəyə bərabərdir? Yəni bizdən Vx bölünsün Vy nisbətini soruşur. İmpulsun saxlanma qanununa əsasən bilirik ki, sistemin ilk impulsu bərabər olur sistemin son impulsuna. İlk impuls dedikdə nə nəzərdə tutulur? Cisimlərin toqquşmasından əvvəlki, yəni zərbədən əvvəlki impuls nəzərdə tutulur. Əgər cisimlər qarşı-qarşıya hərəkət edirsə, bu zaman sistemin impulsunu tapanda impulsların fərqini tapırıq. Yəni mvx çıxılsın 3mvy bərabərdir. Bu bizim sistemin ilk impulsu. Zərbədən sonraki impuls isə şərtdə qeyd edir ki, cisimlər zərbədən sonra sükunətdə olur. Yəni toqquşub dayanırlar. Bu zaman sürət sıfıra bərabər olduğu üçün impuls da sıfıra bərabərdir. Və alırıq mvx bərabər 3mvy. Buradan vx bölünsün vy bərabərdir 3m bölünsün m. M'lər ixtisar gedir. Cavabımız 3.